Mesela ben bilmiyorum. Nasıl sunarsın ha? Hadi diyor kanka. Diyor mesela ben Türk Bey'imizden bakıp bakıyor falan. Ben bir bakıp bakıp hala bir tek basıyor. Kanka, bizi de tırla kanka valla. Hər iki gedirik, prosta bilmirik hara gedirik. Bura mı, bura mı, yoxsa bura, yoxsa geri qayıtmalı. Buranı keçər, bayım ondan buranı. Ama nicasın kara olası keçər. Kara olara keçər. Evakuatını sizinlə. Of. Salam aleyküm. Kardeş göle nesi girebilirik? Göle. En bil göle. Burayla ne? Ben de yok. Gəldiniz. Biz aşağıda saxladıq. Aşağıda saxladıq, çıxmadı bizimki. 6 dəyirdi. Hə, yüklü. Bunlar elə 500 kilodur. Bir de buradan bu qırağına, Setkan qırağına gedin belə. Göl biraz aralıdadır. Tanıyırsınız gölü. Ya tanımır, Allah ümidinə gedirik. Siz oranı çapa biləcəksiniz. Dedilər cığır olmalı, cığırla gedirik. Burada yoksa... Bu Setkanın bayır etinə gedin. Burada odunlar var. Burada cırga bulağ var. Bulağın yanından gideceksin yukarı. Her bir şey solma ne böyle diyor. Çok sağ olun. Sağ olun. Sağ olun. Maşın bura gəlir, buradan qaldı. Ha, buraya kim gəlirlər? Maşın ha. Maşın yolu var mı? Gələn olub bu gün məni. Bu gün gələn olub. Yəni istəmirəm. Aynı istəyərəm. Ay da sizi eksik ol. Ne oldu be, ay yok idi burada. Uşağına, dəqiq, belə göstərir. Çünki qatımıza bax da. Bax da, bax. Başqa vaxt deyirsən, sol törbələtçiyəm. Mən qələt edirəm. Getdi heç nə, sən deyək nə olsun. Ha, 300-ə tuturam.
sən də azıb eləyərik. Zat geriyə yol yoxdur, düz get. Niyə baxırım? Nasıl da 5 nəfər idi, nə olsa? Var da, bir yerdə. Bizə təsəlli veririz. Ölsək 5-imiz ölürüz. Ayı çıxsa qalanıdır. Ayı çıxsa birinci yerdə doyacaq, 4 nəfər qalacaq. Ayı balalarını daxil eləmək istəyir. Ayı da. Biz elə bil, bura döyür. Bura ilə bir çıxsa var. Var orada. Sol tərəfə gedir. Aa, xəritə bura gəlsə. Bu tərəf deyək. İstiqamət. Gəl, gəl, gəl. Kadrat qanqoş. Getdi. Azı gedib toxu qaldı. Çox təkə motivasiya oldu ha. Getdik. Abi buradan başqa yol yox. Burdan keçdi. Göstərdi yəni. Bəs elə yolun. Sənin yolun bu tərəfidir. Çox pis qaldı. Babası nə olur? Normal zaman. Babası nə olur? Normal. Normal. Normal.